Təbi üsullarla min dərdi min bir dərmanı Doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcunlarla, zob, migren, sinir sistemi xəstəliləri, ürək damar sistemi xəstəliləri, oynaq xəstəliləri, qurt xəstəliləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamınıza qovuşa bilərsiniz. Ona görə də Doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama ginekoloq Aynürə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynürə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynürə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi 050-970-9749. Ala doktor tip kursları fəaliyyətə başladı. Kosmetologiya, əczaçılıq, tip bacısı, felçer, lazeroloq, fizioterapiya, akupunktur, diagnostik müayinələr, mamalıq, laborant, psixologiya, logoped, diatoloq, xalq təbabəti, hicama, stomatoloq assistenti və diş texniki üzrə tip təhsili almaq istəyənlər qeydiyyata düşmək üçün müraciət edə bilərlər. Dərslər peşəkar həkimlər tərəfindən əyani və onlayn vasitə ilə keçirilir. Tələbələr nəzəri ilə yanaşı praktikada keçdikdən sonra diplom əldə edəcəklər. Peşəkarlarla sağlamlığa doğru yol. Sən də bir peşəkar ol. Ünvan: Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 46B. Əlaqə nömrələri 099-333-3258, 070-206-6026. Axşamınız xeyir, dəyərli izləyicilərimiz, Sevimli Dünya TV-də xoş gördük. Dəyər Ramiz müəllim başda olmaqla Dünya TV-nin kollektivini salamlayıram və təbii ki, bu Ala Doktor proqramında bu gün, bu gecə bizim əziyyətimiz çəkdiyi üçün dəyərli rejissorumuz Orxan bəyə və dəyərli operatorumuz Mahir bəyə də təşəkkür edirəm və hamdan da çox sizə təşəkkür edirəm ki, bu gecə vaxtı mənə baxırsınız. Darıxmışdım sizin üçün xeyli vaxtı və bu gün də təbii ki, həkimlikdən başqa da Kolumbiyada gördüyüm maraqlı hadisələr haqqında danışacağam. Çünki bu ölkə bizdən uzaqdır, xeyli məlumatımız azdır və çox maraqlı həyat gördüm, insanlar gördüm, qidalanma tərzi gördüm, təbii üsullarla müalicə gördüm, çox şey gördüm və imkan daxilində təbii hissədə məlumat verəcəm. Ancaq əsas odur ki, suallarınızı verə bilərsiniz, sizi maraqlandıran sualları kömək eləyəcəklər dediyim kimi Orxan bəy və Mahir bəy. Mən də imkanım daxilində suallarınızı cavablandıracağam artıq. İşə başlamışam, bir neçə gündür, çox xeyli əziyyət çəkirəm, yəni 9 saat qalım bir yəni burada fərq olduğu üçün yuxudan dura bilmirəm, yata bilmirəm, yəni oraya gedəndə də həmin əziyyət çəkirdim, bura gələndə də, çünki vestibulyar aparatoriya işləməlidir, onun sonra sinir sistemi ona uyğunlaşmalıdır, təsəvvür eləyin, indi bizdə saat 22-dir, yəni gecə 10-dur, onlarda isə saat neçədir, 2, yox, 1-dir, gecə 1-dir, yox, gün orta 1-dir onlarda.
Günorta bizdi, biz de akşam saat 10'du. Ona göre de başın uygunlaşması xeyli fark edilir. Ya bir de görürsen, şimdi hastaya baktığım yerde hastaya deyip doktor yatırsan. Tez ayrılam, dur üzümü yürüyorum ki, benden asıl hiç haberim olmadı necə yattım. Oraya giden de xeyli əziyyət çektim, örüşün həkimi təbii ki. Ve başladık. Dediğim gibi suallarınızı verersiniz. İndi ise deyim. Yine de bugün programımız hakkında paylaşım ettikleri için Salyanın Şorsulu kəndində kardeşim Yaqub Mehdioğlu Mehdiyev'e teşekkür ederim. Çok çok. Yozgat'tan güzel bacım Gülafət Hanım'a teşekkür ederim. Paylaşım ettiği için programlarımızı. Ve Zərdabdan benim fanatım Yüqar Bey'e teşekkür ederim. Her yerde, her zaman ben oldum, olmadım, kesir, paylaşım. Bugünkü programı da verilişin programını. Dün Esra'nın Kanal S'de olmuşum gece. Onlar da hamısını paylaşır ve tabii ki əziyyət çekirlər. İlqar Bey'e teşekkür ederim. Volgograd'dan, Əslən Cəlilabad'dan olan dostum, kardeşim İlqar Bey'e. Tovuzdan Çimnaz doktora xüsusi teşekkür ederim. Güzel bacım yine de əziyyətimi çekir. Ve Akstafı'dan Şamil Balcanov'a teşekkür ederim. Masal'dan Zahur Bey'e teşekkür ederim. Benim dostum ve müalicə etdiyim pasiyentimdir. Ümumiyyətlə, Gürcistan'ın Marnalı rayonundan güzel Doktor Seyfəddin klinikası fanatı yazan kızıma teşekkür ederim. Bütün yadımdan çıkan, yadıma düşen dostların hamısına teşekkür ederim ki, ne yaxşı varsınız, ne yaxşı varmısınız. O ki kaldı, mən el əvvəldə məlumat verim. Çünkü birazdan sual-cavab başlığında təbii cevap verə bilməyəcəm. Bilmirəm, hiss edirsiniz mi? Xeyli çəkin atmışam. Möcüzəvi şəkildə çəkin atmışam. Demək, çatdıq. Kolumbiya, Bogota şəhərinə 13 saat 40 dəqiqə uçaqla birbaşa İstanbul'dan getdi və çatdıq. Təbii ki, yorğunluq özünü göstərir. Səhər gözəl bir həyat. Hər bir saatdan bir yağış, elə gün çıxır. Bir saatdan sonra bir 5 dəqiqə yüngül yağış mı deyim, çəlir mi deyim. Her yan yaşıllıq, güzellik ve gül çiçəkdir. Tabii ki, tədbirlərdə iştirak edib qutarandan sonra benim orada yaşayan doğma Qayra xalamın oğlu Hasət Bey ve onun gəlini Məmmədqulu daimin kızı Hədiyə xanım mənə yüksək bir qonaqpərvəri göstərdilər. Bütün günlerini ayırdılar ve ben de onları keşf elədim. Sən demə, benim xalam oğlu Asif Bey, İngiliz, Alman, Fransız, İspan, Rus ve Türk dillerini mükemmel bilir. Ve orada da bizim işimize yaradı xeyli, təbii ki o dilleri çok bilmeyi. Bir neçə gün gezenden kalandan sonra getdik. Yani götürdü, bir uşağa mindik, getdik, bir saat uçduk Medellin şehrine. Dünyanın en güzel şehirlerinden biridir. İnsanlar ne kadar yakışıklı, eyni bizim kimi. Deyim, bunlar Bakı adamlarına oxşuyor, Azerbaycan adamlarına oxşuyor. Hamısı göyçe, yaraşıklı. Dediler, yox, elə burada insanlar bile yaşayır. 365 gün yazdı. Kışı da yoxdur, yayı da yoxdur. Orada dünya şöhretli bir rəssam ve arxitekturları var. Kök adamlar şekilleri çekir. Çekmişim, getirmişim, paylaşıram. Yalnız kök adamlar ve şehrin içerisinde de onun merkezinde onun yarattığı heykeltaraşlık eserlerini koyuplar. Dünyanın her yerine gelip onu ziyaret edirlər. Sonra oradan getdik. 1 saat 15 dakika uçtuk Matakrina şehrine. Orada da 365 gün yay ve denizdir. Yani dünyanın her yerinden turistler gelirler. Çünkü bilirler yaydı, denizdi, qumdu.
Burada isə biraz fərqlidir. Yəni Afrikadan gələn o vaxt gətirilmiş qara dərili insanların hesabına orada biraz qarışıqlıq var. Qara da var, ağ da var. Rənginə görə deyirəm. Ancaq təbii ki Medellin şəhərində gördüyüm həyat tərzi bayıldım. Elə bildim Taylanddayam. Taylanddan da fərqli olaraq burada çox fərqli qanunlar və fərqli həyat tərzi var idi. Qoyun əti yemirlər, yalnız bir əyalətdə az miqdar. Qoyun əti yoxdur, yemirlər, qoyun çoxdur. Ən çox inək danadır və hər yerdə bizdə o steak deyilən oradan gəlirmiş. Nə böyüklükdə qabırqalar və sonra maraqlandım. Bitki çox Hədiyyə xanım sağ olsun mənə göstərdi müxtəlif meyvələri. Orada qəbizlik demək olar ki yoxdur. Və meyvəni yeyən kimi bağırsaqlar normal işləyir. Yəni o sahədə olan meyvələri. Qidalanma çox yüngüldür. Çörək yemirlər, heç yerdə çörək qoymurlar. Yalnız belə dairəvi qarğıdaldan hazırlanmış. Bizimkilə nə deyirlər? Yumru belə də. Və belə çox böyük bu yumruqda və qardalınla. Yalnız qardalı var və qardalını var. Mən orada buğda onu elə çörək görmədim. Və yemirlər də. Ona görə hamısı incə, incə-mincə deyim. Səhər işləyirlər, gün orta işləyirlər, axşam da hamı rəqs eləyir. Orta məktəbdən, bunlara uşaqcan, o rəqsləri öyrədirlər. Cənubi Amerika rəqslərini öyrədirlər. İlahi necə rəqs eləyirlər. Özdə öz xanımınla, dostunla, eləcə çəkib gətirmişəm hamısını, bir həyatdır. Dediyim kimi də o hərəkətin qabağında qida da yüngül, kalorisiz və dediyim kimi incə adamlardır. Bir şey gördüm, yadımdan çıxmaz heç vaxt həyatımda. Hamı kim olur olsun. Burada bizim qonşu blokda bir adam var, oğlum cırın. Heç vaxt salam vermir adamı. Salam vermir bu adamı salam. Orada kim olur olsun. 20 dəfə çıxıb gəlirsənsə mühafizəyə, mühafizəçiyə deyirsən salam və sağ ol. Buenos və gratia. Çox mahir suyumuzu vermədi. Çox gözəl, maraqlı nə idi? Bu, hamı bir-birindən salamlaşır. Hamı bir-birinə gülür. Hamı yiyir, içir və keyfli yoxdur. And olsun, keyfli görmədi. Bir-birinə qışqıran görmədi. Əsəbləşən görmədi. Mən demirəm ki, elə həyat aşıb daşır. Yox. Normal. Ancaq əsəbləşən görmədim. İnsanlar bir-birinə hörmətlə yanaşırlar. Diqqətlə yanaşırlar. Küçələr təmiz. Zibil turlamaq yox deyəcək. Ən əsas da nəyi öyrəndim? Baxdım ki, alma yoxdur. Deyirəm, alma niyə yoxdur? Alma gətirilmədi. Deyirəm, dünyaya kənd təsərrüfatı məhsulları ixrac edirlər. Dedilər, alma ona görə yoxdur ki, onu bilmirdim. Bu yaşa qədər bilmirdim. Orada qış yoxdur. Qış olmadığı üçün də alma yoxdur. Armud da yox kimidir. Bir armud göstərilər, armud oxşamırdı. Qış olmadığı üçün dedim, bunlar belə bu gündədir. Bəzi meyvələr də ümumiyyətlə yoxdur bunlar kimi. Qış olmadığına görə. Ancaq özlərinin bananı var. İlahi, bananın dadına bax. Kiçik bax. Böyük banan da var, kiçik banan da var. Kiçik banan bu özlərinin bananları ki var. Bu banandan xörək pişirildiyini orada gördüm. Xörək qızartmaq üçün olan xüsusi bananlardır. Onlar fərqli bananlardır. Belə özgə nə idim yadıma qalan. İldə bir dəfə maraqlı yenil ərəfəsində çox çirkin figurlar düzəldirlər. Onlara paltar giydirlər və yandırırlar ki, xatabalamınla geçsin. Bir də müəyyən yerlərində kişilər ildə bir dəfə yeni lərəfəsində qadın paltarı giyinirlər. O maraqlı episod kimi da yadımda qaldı. İndi niyə, nəyə görə onu bilmirəm. Bildiyim odur ki, çox mənfi tərəfi nədir? Mənfi tərəfində deyim. Bahalı telefonla, telefonla şəhərin içindən ya haradasa yerib getmək olmaz.
bir anda telefonun əlindən gedə bilər, sumkan gedə bilər. Düzdür, mən rastlaşmadım, ancaq hamı ehtiyatlıydı və biz də ehtiyatlıydı təbii ki. Ən çox da nisbətən kənar yerdə təhliyə düşmək olmaz. Orada cibin də gedər, telefonun da gedər, pis rastlaşa bilərsən. Mən yenə də Asif bəyə və Hədiyə xanıma təşəkkür edirəm. Heç bir problemlə üzləşmədim. Mən, dəyəri xalam oğlu mənə yaxşı gəzdirdi Cənubi Amerikanın Kolumbiya ölkəsini. Hə, Orxan bəyəm gözəl soruşur. Havası haqqında dedim, sən gərgin işləyirdin. Deyirəm, elə yer var ki, 365 gün gündür. Elə yer var 365 gün yazdır. Bogota, paytaxtın özü 8-10 milyon əhalisi var. Orada isə gün çıxır, arxasından biraz acı çisəlir, yağış kimi. Hamı ona görə zontik götürür və hər yer yaşıllıqdır ona görə. Hər yer gül, çiçəkdir. Möhtəşəmdir. İndi mən Facebook, TikTok, Instagram, YouTube dostlarım görəcəklər. Paylaşmışam xeylisini, görürlər. Orada maraqlı bir yerə getdik. Orada nə var idi? Orada bir ev var idi. Bu evi 2014-dən 2019-cu ilə qədər tikib bir memar. Demək, qəribə bir material. Orada istifadə edib oddan, havadan, torpaqdan və sudan. Başqa materialdan istifadə eləməyib. Bir möcüzədir. Dünyanın hər yerinə gəlirlər orada, o muzey kimi ona baxırlar və o sahibinə daimi olaraq qazanç gətirir. Sonra bir şəhərdə də getdik Medellində. Hamı deyir ki, ora pis baxırlar, bəzilər ora nə bilim nə narkobaronlar vətəni kimi. Düzdür, getdik, onda muzeyinə baxdım. Çox qəribədir, çox möhtəşəm düzəldiblər. Onda qohumları o muzeydən çörək yiyirlər. İndi mən yəni başqa heç nə görmədim. O deyilənlər bir nağıl kimi idi mənə. Təbii ki, yalan deyil. Orada hər şey var. O cümlədən də Zümrüdün, Dünya Zümrüd Ehtiyatının 70% oradadır. Dünya Zümrüd Ehtiyatının 70%. Mən hər dəfə bir dəfəyə danışmayaq, ay Orxan bəy. Biraz da xəstələrimizlə zəhlərə cavab verək, xəstələrimizə cavab verək. Çünki biraz qalsın, hər dəfə biraz məlumat verərik. Məsləhətdirsə. Həm də sual versələr, suallarına cavab verəcəm. Və eyni zamanda təbii ki, bizim bir nəfər xəstəmiz də öz ürək sözlərini deyəcək. Orxan bəy deyəndə, nə vaxt deyəndə. Və ümumiyyətlə, yadda da saxlamaq lazımdır ki, indi bizim xeyli dərəcədə əlim yandı, ay Mahir, əlim yandı. Nənən yanmasın, ay Mahir. Haraydı, yardımlı. Yardımlıya salamlar, ay Mahir. Nənən durur mu? Şu Allah rəhmət eləsin. Allah rəhmət. Baba nə tər? Hamısı gedib, Allah rəhmət eləsin. Dəyərli izləyicilərimiz hər zaman olduğu kimi yenə də bizim xəstələrimiz. Hamısı əsas neçə günlər gözləyirlər, doktorları gəlib və təbii üsullarla və ənənəvi üsullarla eyni zamanda müasir tibbdə mövcud olan göstərəcəm. Dedin, yadıma saldın, yaxşı, qoy bunu göstərəm. Bu, təbii kakaodur, Kolumbiyadan gətirdiyim. Nə dadı var bunun? Kakaodur, təbii. Düzü, mən kofedən çox kakaonu sevirəm. Burada hazırlanmaq qaydasında öyrəndim. Bu, çox gözəl tərkibi var. Burada həmi də qoy elə bunu da göstərim. Kolumbiyadan gətirdiyim bir kakao, təbii kofe. Təbii kofedir. Müxtəlif formalarda müxtəlif növləri var idi. Acı formalar, şirin formalar. Mən təbii ki, şirini daha çox sinif edirəm. Kofi bilirsiniz də, migrendə, baş ağrısında çox gözəl effekt verir.
Oradan gətirdiklərimdən hələ ikisi haqqında hər dəfə nəyisə gətirib göstərəcəm. Bu da məcnunumuzdur, bilirsiniz, tanışdı. Qaraciyərin gücünü təmizləyir, qanın faizini artırır, prostat fəzinin fəaliyyətini yaxşılaşdırır, cinsi gücü artırır, immuniteti qaldırır. Və digər bir məlhəmimiz bizim burada, o da arı südü kremidir. Arı südü kremi artıq bizim xanımlar yaxşı bilir. Üzdə olan cibzələri götürür, ləkələri təmizləyir, üz dərisini gözəlləşdirir. Hətta onu çəkəndən sonra üstündən kosmetik vasitələrdən istifadə edə bilərsiniz. Bu arı südü kremimizdə. Başqa bir məlhəmimiz bizim arı məhsullarından, arı zəhərindən hazırlanmış məhsuldur. O da bel, oynaq ağrılarında, xüsusilə də onurğa sütunun ağrılarında, əzələ sinir ağrılarında çox gözəl effekt verir, reumatizmdə. Başqa bir məlhəmimiz elə demişdi miqren haqqında, ilkin dövrdə işidirsən və miqren ağrıları, baş ağrıları başlayanda boyuna alına çəkirsən, ağrıları götürür, qoymur artmağa. Yox, gecikirsən, onda gərək bizim müalicəni qəbul eləsən ki, ağrılar şiddətli olmasın. Bizim başqa bir məlhəmimiz altun damladır, o da bizim izləyicilərimizə tanışdı. Altun damla da yaddaşlıq aradan qaldırır, baş gecələnmə aradan qaldırır, yuxunu dərinləşdirir, qulaqda səsi götürür. Beyin-qan dövranı yaxşılaşdırmaqla, dediyim kimi, yuxunu dərinləşdirir. Hə, bir də yadıma düşdü, ay Mahir ki. Burada bir də yadıma düşdü ki, mən Kolumbiyadan belə bir gözəl şampun gətmişəm. Belə bir gözəl şampun gətmişəm, saç tökülməsinə qarşı, başda kəpəyə qarşı. Möhtəşəm bir, yəni mən gördüm, insanlar hamısı elə mənim qohumlarım da istifadə edirlər. Ona görə onu da gətirdim. Nə var gətirmək lazımdır? Gözəlim Azərbaycanında hər şey olmalıdır və hər şey də şükürlər olsun ki, var. Sonra mənim burada bir məlhəm haqqında sizə danışmaq istəyirəm. Bu qaraciyər məlhəmi hepatit xəstəliklərində və eyni zamanda oynaq ağrılarında xərçəngə qarşı dözümlük yaradır. Tərkibində nələr yoxdur? Menstrual sikl pozğunluqları, aybaş pozğunluqlardan qaldırır, immuniteti qaldırır. Eyni zamanda yaddaşı yaxşılaşdırır, saçı möhkəmləndirir. Min bir dərdin dərmanıdır və artıq insanlarımız bunu da tanıyırlar və qəbul edirlər. Xüsusilə də oynaq ağrılarında əvəzsizdir. Başqa bir məlhəmimiz bizim antagenik krem, o da bizim insanlarımıza tanışdır. Bu da üzdə olan cibzələri götürür, ləkələri təmizləyir. Samir Bayramlı əyərab hacımız hər zaman istifadə edir və təbliğ edir ki, üzümün dərisini ilə saxlayıram. Ləkələri götürür, cənəni təmizləyir, qırışları götürür, antagenik kremimizdir. Başqa bir məlhəmimiz bizim sədəf xəstəliyi, pullu dəmirov üçündür. Kəpəyi təmizləyir, qaşınmalardan qaldırır, pulcuqları, yaraları sağaldır. Bir də azonzit, bu da yenə üzdə bədəndə olan çapları götürür, ləkələri götürür, xüsusilə günəş ləkələri üzdə alında, bəzi adamlarda təmizlənmən ləkələr olur, onları çox gözəl təmizləyir, qırışları aradan qaldırır, cənəni məhv eləyir və ondan başqa ayaq altında olan ağrıları da aradan qaldırır. Bir də bizim qızılgül tonik. O da yox idi, yenə gəlib. Qızılgül tonikdə üz dərisini gözəlləşdirir, təravət edir. Üzdən qızıl, dərisindən qızılgül ətri gəlir daim olaraq. Bir də bəzi adamlarda ürək damar çatmalarına əlaqədar olaraq görürsən, ayaqlarında şişkinlik olur ya damar xəstəliyindən sonra. Doktor, mən neyim? Az qalır damarım partlasın, ayağım partlasın. O zaman böyrələrdə süzməni artıran gözəl bir məlhəmimiz var və əyaqlarda olan şişi götürür, ürək fəaliyyətini yaxşılaşdırır.
Ve sonra da o bir mərhəmlərimiz haqqında məlumat verirəm, çünki çox oldu. Süjetimizi izləyək, ondan sonra davam edək. Sizi təqdim edin, zəhmət olmasa. Əsad Olmadər, İmişli rayonunun Qaralar kəndi. Hə, madər ki, bizim klinikaya nə yaxşı gəlmişsin? Nədir dərdin, nədir? Başımda keymə var idi, qan dövranı yaxşı işləmirdi. Gəldim neçə klinikalara, Bakıda. Heç birində kömək olmadı. Gəldim Seyfəddin həkimin yanına. Orada dərdimə çarə tapdım. Nə şikayətlərin var idi? Başımda keymə idi, qan dövranı yaxşı işləmirdi. Mərhəmlərlə, arı ilə, zəli ilə müalicə elədi. İndi Allaha çox şükür ki, yaxşıyam. Aha. Rayonda necədir vəziyyət? Rayonda yapayla. Hamı sizə imişdən salam dua deyir. Sağ olsun, mən də salam göndərəm. Şəhətlərində əsas nə üstünü təşkil edirdi? Başında nə hiss edirdi? Başında keymə, onun sonra baş ağrısı, ondan sonra baş gicəllənmə. İndi heç biri Allah'a şükür ki, heç biri qalmayıb, yaxşıdır. Çox şad oldum, Allah köməyi olsun. Sağ ol, Allah sizi də sağ salamat eləsin. Mən xatirimdədir, bir dəfə efirimizə qoşulmuşdum. Bəli, bəli, qoşulmuşdum. Maşallah, gördüyümlə də indi çox yaxşısın. Ona görə ki, sizi çox istəyirəm. Sağ ol, Allah köməyi olsun, sağ ol, sağ ol. Madər ki, çox gözəl bir insandı. Mişildən gəlmişdi və sevincinin hüdudu yox idi ki, biz nə yaxşı görüşdük, güləriyiz. Bir ondan qabaq, bir 10 gün qabaq gəlmişdim, müalicə eləmişdim, yazmışdım. Valla, insanlar var ki, görürsən, nə qədər yaxşı olur, yenə də onun səmiyyəti çatmır bəzən, hamıya aid deyil, bəzən. Etiraf eləmək, madər ki, o qədər ürəklə özünüz deyişdiniz, mən də onun şəxsində, onun xanımına, ailəsinə, deyir, yoldaşımla daimi baxırıq, deyir, Allah doktor proqramında, digər, harada siz varsınız ona. Uşaqlar istəyir, çevrə kanal, deyirəm, olmaz, biz doktora baxacaq onun məsləhətlərinə. Elə olan şəxsində bütün ümişləri salamlayıram. Və təbii ki, dediyim kimi, burada ən əsas məsələ, yəni, bu dəqiqə oyuna ağırları hədsiz çoxdur. Onu gəlin vaxtında çarə qılın, uşaqlarınıza uşaqlıq vaxtından öyrədin. Qoğun vesabes sürsünlər, qoğun hərəkət eləsinlər, daimi. Mən orada da gördüm uşaqların xeyli azaltdığını. İnsanlar uşağı məcbur eləyirsən, bütün gün oturmalısın, oxumalısın, o uşağın gələcəkdə oxuya bilər, sağlamlığı gedəcək, onu qaytara bilməyəcəksin. Uşaq həm oynamalıdır, həm təmiz havada olmalıdır, həmi fiziki hərəkətlə məşğul olmalıdır, düzgün qidalanmalıdır. Qidalanma məsələsi çox önəmli bir şeydir. Mütləq, xüsusilə də uşaqlarda boyun artım dövründə uşaqlara ilə qida vermək lazımdır ki, onun boyu artdıqsa görürsən, uşaq birdən-birə uzanır və kəskin şəkildə arıq vəziyyətdə görünür. Çünki uşaq, ana uşağa mənim gördüyüm bir əhvalatı deyirəm. Hər dəfə bir tikə verir, bir tikə. Başa düşmür ki, onda 3 yaşı var idi, 5 yaşı var idi. Bugün bunun 12-13 yaşı var. Bugün sən ona verməlisən ki, o yesin, əmələ gəlsin. Mütləq qida lazımdır. Gözəl Bərdəmizdən zəngimiz var. Gəlin, onu eşidək. Alo. Nikabə xanımın vətənindən zəngimiz var. Alo. Salam. Merak edem Hüseyin Bey. Eştirem ay Hüseyin Bey. Hakim önde bütün polisi aratıyorlar. Ne? Eşidemmedim. Ben de bütün üstünde polisi aratıyorlar. Polisi aratıyorlar. Palip var. Palip aratıyor. Palip ziyaret mi ölçerler? Değil mi? Şimdi o polisi bir şey olabilir. Mən başa düşmədim, kömək elə deyəm, palib. Hə. Hansı müalicə?
Onu mən bilmirəm, axı polipi bilmək lazımdır. Onun böyrünü, kiçiyini bilmək lazımdır, quruluşunu bilmək lazımdır. Yəni, qanaxma vermirsə, incitmirsə, polip durur da orada. Durur da polipi. Bəzən görürsən, kəsirsən, böyründə 5-6 səmələ gəlir. Bəzən də kəsməyə ehtiyac var, qanaxma verir. Yəni, qanaxma gedirsə, mütləq onu müayinə eləmək lazımdır, dəqiqləşdirmək lazımdır. Həqiqi polipdir mi, yoxsa Allah eləməmiş yanında başqa bir şey var mı? Yoxsa çat var mı? Yəni, aydınlaşmalıdır, yəni, dəqiqləşəndən sonra, oradan sonra qərar verilir ki, bu əməliyyat mı olunmalıdır, yoxsa olunmamalıdır? Yəni, terapevtik üsullarla müalicə olunmalıdır. Yəni, təbii üsullarla müalicə olunmalıdır. Onu yoxlamamış, ona qərar vermək olmaz əzizim. İndi orada gedin, orada buraya gəlsəniz, Bakıya gələrsiniz, bir müayinə eləyirik, baxarıq, diagnozunuzu dəqiqləşdirərik, ondan sonra kömək eləyirik və düzgün yol göstərərik. Çünki orada qanaxma varsa, mütləq düzgün yol qərar qəbul edilməlidir, diagnoz dəqiqləşdirilməlidir. Çox sağ olun, sualınıza görə, minnətdaram. Ancaq ki, elə buradan dediyim o ki, siz yəni, qırmızı ət xörəkləri məsləhət görülmür. Sulu və yumşaq qidalar qəbul eləməlisiniz. Meyvələrdən istifadə eləməlisiniz ki, gündəlik böyük bayrə səhər axşam çıxarsınız ki, orada qanaxma olmasın. Çox sağ olun, bir daha sualınıza görə təşəkkür edirəm. Və dediyim kimi, o oynaq ağrılarını müalicəsində bizə Dr. Seyfəddin klinikasında çox gözəl üsullarımız var. Orada arı zəhərinə, arı məhsullarından, zəlidən, Amerika istehsalı olan, çox az miqdarda olan ölkədə kombayn çatanoq aparatından istifadə edirik. Bütün növ ağrıları müalicəsində, sinirin dəyişməsində, oynaq ağrılarında, bel ağrılarında, onurğa sütununda xüsusilə də, çin oynaqlarında, diz oynaqlarında olan ağrıların müalicəsində gözəl effekt verir. Zəngimiz var işte, alo. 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 Bəli. Alo. Bəli. Eşidirəm, doktor. Mən eşidirəm, siz zəng eləyibsiniz. Axşamınız xeyir. Axşamın xeyir olsun. De, eşidirəm. Sizə sorarım. Haradan zəng eləmisiniz? Xeyr. Ay, doktor. Bəli. Doktor, bu öskürəkdən qarşı sizə zəng eləmisiniz. Dəlləbaqda. Buyurun. Səsin getdi, qardaş. Öskürəm, balğam gəlmir. Balğam gəlmir, çox deyəm də. Balğam gəlmir. Çox sağ olun. Mən yenə çox sevdiyim Cəlləbad rayonuna eşdim, Mahir ki, eşdim. Cəlləbad rayonuna salam göndərirəm, mənim sevdiyim bir rayondur, çünki orada mənim gözəl dostlarım var və İlqar bəyə yenə salam göndərirəm, Volqoqradda yaşayır, qardaşlar indi buradadır. Mən hər gedəndə Cəlləbad rayonunda gördüyüm yeniliklərə sevinirəm. Adamlar qoçaqdırlar və rayon inkişaf edir. Əsas odur ki, gözəlləşir. Hala gedirsən, Rusiyada da Cəlləbadlar, maşallah, qururlar, qazanırlar, əkirlər, biçirlər. O ki, qaldı öksürəyə. Öksürək orada fərqli yanaşmaq lazımdır. Qripdən sonra bu dəqiqə. Neçə ildir adamlar var? Neçə ildir adamlar var ki, belə neçə vaxtdır qripdən əziyyət çəkir, 3 aydır, 2 aydır, 1 aydır öksürürlər. Bəlğəm gələn də var, bəlğəm gəlməyən də, quru öksürək də var. Onu siz mənə WhatsApp-la atarsınız, əlaqə saxlayarsınız, mən sizə məlhəm verəcəm öksürəyinizi kəsmək üçün. Çox sağ olun sualınıza görə. Alo. Alo. Bəli, salam. Sağ ol, sağ ol, gözəl bacım. Nə gözəl səsdir bu, nə gözəl səsdir. Darıxmışdım səsindən ötəri. O səsinə qurban olaram. Yolunu gözləyirdim. Deyirib, qardaşımın səsini eşidim. Sağ olsun. Yaxşıyam, sənə qurban olaram. Sənin sayəndə, qardaşımsa. Sağ ol. Sənin qurban. Sənə qurban olam. Bax, orada oturubsan, inanırsan mı? Elə bir ki, ürəyim yarılsa, ürəyimə qoyaram səni.
Adını yadımdan çıxartdım. Can, çıxartma, kəmçəri qızı. Billur da, Süleyman qızı. Hə, Billur xanım yadıma düşdün deyə səsinə tanıdım, ancaq adını yadımdan çıxartdım. Billur xanım çox ciddi bir... Oh, gəmrəndə, önümü dönüşdün, eşəm, başına dönüşdün. Yadıma düşdü, elə onu deyirdim ki, çox ciddi, oğlu dilxor vəziyyətdə idi. Mən də dilxor, qız da deyir. Hamı ki, bu artıq elə bil ki, xudafisləşir. Allaha min şükür olsun. Allaha min şükür olsun. Bizi utandırmadı Billur xanım. Bax maşallah görürsüz də elə bil qırqovul səsidir. Maşallah, maşallah. Gözəl. Gözəl. Çox sağ ol. Var olasınız. Təbii sularla Billur xanım müalicə elədi. Belə ucalardan, belə hər yerdən səsin gəlsin. Allah razı olsun. Sağlıq arzulayıram sənə. Sağ ol, gözəl bacı. Mən xəstələrlə xəstə kimi yox, elə bacı qardaş olum. Xəstə sağ alsın. Xəstə yaxşı oldu, biz bacı qardaşıyıq, dostuyuq. Bildur xanıma da təşəkkür edirəm. Böyürəyim var olsun, hər zaman səsin belə gəlsin, ay Bildur xanım. Minnətdarım. Və təbii ki, dediyim kimi, çox gözəl fizioterapiya kabinetimiz var. Orada o Amerika istehsalı olan kombayn. Aparatından orada her şey var içərisində. Yani fizioterapi için olan bütün elementler var. Eyni zamanda iqloterapiya, eyni zamanda hicama, eyni zamanda zəli ilə müalicə. En mükemmel surətdə. Hicama da en mükemmel surətdə. Apiterapiya təbii ki, ölkədə yalnız bizdə ağrı ilə müalicə, ağrı zəhəri ilə müalicə. Bundan başqa da çox gözəl peşəkar kardiyologumuz var Ulduz xanım, məsələn Beyləqanla. Beyləqanlar əla tanıyırlar, ətraf rayonlar əla tanıyırlar. Cüneyt xanım, yüksək səviyyəli mütəxəssisimiz, uzi həkimimiz var. Naxçıvandan Fatma xanım, yüksək səviyyəli laborant həkimimizdir. Yəni, çox səmimi bir kollektivimiz var. Həm tərtərdən zəngimiz var eşidə, yalo. Alo. Salam əleyküm əzizim. Axşamınız xeyir. Kim idi? Tərtərdən Hafiz bəy sizi aradı. Hafiz bəy eşidirəm. Həkim, mən bu böyrəyimdə bir də bu prostatımla bağlı, yəni belim bağlı, bu böyrək prostat məsələsi qarışıq dedim. Bu rayonlarda da getdim bu bərdə tərtər. Bir əməl yemədilər. Mən hərəsi bir resept yazdı, gətdim, elədim, şükürdü, heç nə eləmədi. Yəni. Onunla bağlı sizə müraciət edin, müxayiş edin. Ay Hafiz bəy, indi onlar yoxladılar, həkimdirlər və xeyrini görənmədən də nəticə alınmadı dediyinə görə. Mən yazıb baxıcı halda deyəm, mən də həkiməm. Mən yoxlamadan buradan tərtərdə nə bilim ki, Hafiz bəyi narahat eləyən nədir, ona nə məsləhət verir. Mən də yoxlamalıyam, yoxlayandan sonra diagnozu qoymalıyam. Diagnoz qoyulandan sonra xəstəni müalicə eləmək xeyli asan dayı Hafiz kişi. Ona görə də o nə müayinələrin varsa, onların da, məsələn, desən sancılanmışam, deyirəm, bir tünd şirin çay iç, o dəqiqə sancıyı kəsəcək, görəcəksin kəsdi. Ancaq dediyiniz şikayətə bir komplet. Ona görə də mütləq onları yığışdır, gətir, onu baxım, diagnozunu dəqiqləşdirim, Allahın köməyinə kömək eləyirəm. Çox sağ olun zənginizə görə. Bugün yenə də xeyl insanlarımız gələn kimi neçə vaxtı gözləyirlər baş ağrılarına, migren xəstəliyinə gələn xəstələrimiz var idi. Biri mənə çox gözəl bir ailədirlər, qızı, oğlu, mənim həyatım bezdiriblər, qızı nə çox şirindirli, eləcə ki, mənim atamın başında nə var onu çəkmək deyirəm, ay qızım, 99% o migrendir. Ola bilməz axı, başda çirk ola. Migren kimi həftədə bir tuta, ayda bir tuta, soyuq olanda tuta. Bu, əgər orada iltihab varsa, bu daimi orada ağır olmalıdır, daimi çirki olmalıdır, gəlməlidir. Şükürlər olsun, bir gün gəldi, Sənqaçalda yaşayırlar, əslən Şamaxalıdırlar. Yoxladım, gördüm ki, doğrudan da migrendir, orada da güngülvari iltihab prosesi var, onu da günlən elə burnuna məlhəmlər tökdüm, heç bir, yəni ciddi bir problem yoxdur, o ki, oturasan, dərs çəkəsən, ağlayasan, kirəşəsən. Ancaq çox sevdim ailəni ki, ataya elə diqqət var, elə bir sevgi var. O mənə ləzzət elədi. Ümumiyyətlə, yadda saxlayın ki,
O adamlar xoşbəxtlər ki, onlar atasını, anasını çox istəyir. Diqqət göstərir həyatının sonuna qədər. Çünki onlar gedir, sonra tapa bilmirsən. Tapa bilmirsən və evladından da sevgi görmürsən. Çünki evlad gözünə sən də görürsən, atan, anana nə diqqət göstərir. Allah da göydən baxır. Valideynlərinə hörmətlə yanaşan adamlar həmişə xoşbəxt olurlar. Mən elə görmüşəm bu yaşımda. Elə görmüşəm ki, onların çətinlik olsa da Allah kömək edir. Ona görə valideynləri sevin, sonra tapa bilməyəcəksiniz. Təbii ki, eyni şeyi də valideynlərə deyirəm. Valideynlər güzəşt eləməyi bacarmalıdırlar. Gəlinə qızı kimi baxmalıdır. Oğluna kürəkənin oğlu kimi baxmalıdır. Çünki bir qızını həyatda ən çox sevdiyi evladını ona verib. Bəzən ailələr tanıram ki, oğlan deyir ki, valla bunu valideynlərə qədər, yoldaşım valideynlərə qədər gözəldirlər. Mən tanıdığımdan dalaşa bilmirəm, ya söz deyə bilmirəm, ya boşaya bilmirəm. Yəni, bu sevgi olanda insanlar bir-birinə bəzi hallarda güzəşt eləyirlər. Ona görə də böyüklər də hörmət eləsinlər. Məsələn, gəlin tezdən durub 7-də qaynata işə gedir, ona çay verməli, çörə verməli, elə olarmı ki? Mənim iş adıma gəlmir ki, nə baxsa mən əlim işləyir, əyağım işləyir, çayımı qururam, bir yumurta da orada suya qursam, pişirsən, yiyirsən, çıxır, gedirsən. Nə çətin şeydir, bundan ötəri hamı durmalıdır, əyağa gəlin dursun. Yəni, sonra da narazılıq yaranandan sonra da heç nəmə, ara asılandan sonra da apar qaytar, heç nəmə. Ona görə də mən o gördüyüm, elə deyirəm o Kolumbiyadakı sevgi ilə yanaşın bir-birinizə, güzəşt edin bir-birinizə. 5 günlük dünyadır, 5. Onu da 5 günlük dünyada yaşayanda görürsən, mehriban olanda ömrün uzanır. 5 günlük dünya 100 illiyə çevrilir. Eləməyəndə də səbnə görürsən ki, 100 illik dünya 5 gündə çəkmir. Mən bir həkim kimi məsləhət verirəm, sevgi ilə yanaşın, bağışlamağı bacarın, boş verməyi bacarın. Dünyada ürək də ona bağlıdır, şəkər xəstəliyi də ona bağlıdır, təzi xəstəliyi də ona bağlıdır. Bütün xəstəliklər əsəbə bağlıdır. Bağırsağa və əsəbə. Qəbizlik olmaz. Yoğun bağırsağa normal işləməlidir. Bu birinci xoşbəxtliyindir. İkinci də sinir sistemini qorumalısan, boş verməlisən. Hamı mümkün deyil, bir-biri kimi olar. Biri yaşıl rəngi sevir. Mənim nəvəm bir Fatimə qızım var. Mənə deyir, baba, sən hansı rəngi sevirsən? Mən də bilirəm o hansı rəhləri sevir. O rəhləri deyəndə mən görürəm ki, ürəyə asılır. Mən bütün rəhləri sevirəm. Ancaq o nəvəmin xətrinə o rəngi deyirəm, uşaqdır da, qoy rəngi olsun. Sonra təbii ki, başa sarılam ki, bütün rəhlər gözəldir. Təsəvvür olub, bir rəhlər olmasa, sənin sevdiyin rəh maraqsız olardı. Pis adam olmasa, yaxşı adam da seçmək olmaz. Paxlı adam olmasa, o birini də seçmək olmaz. Allah sizi mərdumazardan qorusun, hər zaman deyirəm. Bizdə dediyim kimi, hələlik dünyada miqren baş ağrısının müalicəsi yenə dərmanla dünyada yoxdur. O, təbii surlarla bizdə müalicə olunur. Doktor Seyfəddin klinikası Həzə Aslanov metrosunun yanında, elə metronun arxa çıxacağından 50 metrdir görünür. Hər 6 gün işləyirik, azar gündən başqa. Yalnız ikinci günlər efirə görə 3-dən 6-ya kimi olulam, qalan vaxtlar 11-dən 6-ya kimi olulam. Dediyim kimi, laboratoriyamız, üzümüz, elektrokardiogramamız, fizioterapiya kabinetimiz, yüksək səviyyədə təmin olunmuş iqloterapiya, hicama, hirudoterapiya zəli ilə müalicə, apiterapiya arı ilə müalicə, saçdan dırnağa qədər bütün xəstəliklərin müalicəsini eləyirik. Müalicəsi mümkün olan təbii ki. Dünən sual verirlər, doktor, sən elə qonşu kanalist televiziyası, sən hansı sahədir? Deyirəm, valla, var kardioloq, var nevropatoloq, filan. Təbii sularda bölgü yoxdur. Təbii sularda yoxdur, təbii sularla böyrə həkimi, təbii sularla saç həkimi, təbii sularla dəri həkimi, təbii sularla miqren həkimi, hamısı. Yəni, bunlar vahid şəkildə, kompleks şəkildə bu effekti ala bilirsən. Bundan başqa, xeyli insanlarımız bugün əziyyət çəkirlər qurt xəstəliklərlə. Uşaqlar qarşıdan buraxılış gələcək. Bu buraxılışdan istifadə edin,
değerli valideynler, uşaqlarınızda olan bütün növ qurd xəstəliklərini 4 gün ərzində təmizləyəcəm və özünüz də görəcəksiniz ki, çox sadə və təbii üsullarla 3-4 gün ərzində azad olurlar. Uşaqlarda çünki bəzən dəridə səpki verirlər, gecə narahat yatırlar, əsəblərini pozur, saçını tökür, bütün sistemini pozur, uşağın yaddaşını pozur. Və qurd xəstəliklərdə hər zaman deyirəm, bir gecədə minlərlə yumurta tökür. Entrebiozda 8-10 min, 12 min yumurta tökür. Asqaridada 80-130 min yumurta tökür. Təsəvvür edin ki, onlar hamısı yaşasa, insan bir gün yaşamaz. Çox şükürlər olsun ki, əksəriyyəti məhv olur, cəmi az miqdarda qalır. Bundan başqa, yenə də qayıdıram bir əkçi fikrimə, uşaqları qoymayın qəbz olmağa. İndi mən dəyəri sevimli xəstəmin baxırlar valideynləri də, özü də. O uşaqda bunlar nə qədər narahat oldular və onun qəbizlik məsələsini həll elədilər. Çünki qəbizlik bağırsaqları genişləndirir və bağırsaqlar tənbəlləşir. Sonra isə o toksin zəhər qana sorulur, uşağın əsəbini pozur, yaddaşını pozur, yuxusunu pozur. Daha sonralar isə ciddi qəbizlik gətirir çıxarır bağırsaq çatına, babası ilə uşağın həyatını dəyişir, uşaq əziyyət çəkir. Yemək yemək istəmir ki, mən sonra böyük bayra necə çıxacaq? Təbii ki, onunla yanaşı ishal daha dəhşətlidir. İshal olanda da yenə də çox gözəl müalicə effektlərimiz var. İshalı kəsmək üçün mütləq tapırsan, disbakteriyozu var, yoxsa nə var? Baş üstə, Yoxan bəy deyir, biraz məlumat verir, sonra birdən-birə. Mərhəmlər haqqında dediyim, bu bizdə miqren xəstələri üçündür. Alın boyun nahiyyəsində çəkilir, isidilir. Çəkilir və çox gözəl effekt verir ilkin vəziyyətdə çəkəndə. Sonraki vəziyyətdə isə, ağır formada isə təbii ki, o tam kömək eləmir. Orada digər məlhəmləri veririk. Burada bizim arı südü kremimiz var. Arı südü kremi də yüzdə olan cizələri götürür, gənclik səpçilərini götürür, yüz dərisini gözəlləşdirir, qırışları götürür. Başqa bir məlhəmimiz bizim məcunumuzdur, o da yenə tanınır. Prostat vəzin fəaliyyətini yaxşılaşdırır, cinsi gücü artırır, qaraciyəri təmizləyir, qanın faizini artırır, immuniteti qaldırır. Başqa bir məlhəmimiz bizim sədəf xəstəliyində pullu dəmir, o da çox gözəl effekt verir. O da pulcuqları təmizləyir, qaşınmalardan götürür, yaraları sağaldır. Başqa bir məlhəmimiz bizim burada dediyim kimi böyrək fəaliyyətini, böyrələrin fəaliyyətini artırır, ayaqda olan şişləri götürür. Ürək damar çatılmazlığında ona kömək edir. CD ifrazı artırsa həm təzyiq normallaşır, həm də ürəyin fəaliyyəti yaxşılaşır təbii ki. Burada da bizim bir başqa mərhəmimiz var, detoks. İstər dərmanlardan olsun, istər qidadan olsun, orqanizmdə içkilərdən olsun, yığılan bütün toksinləri, zəhəri orqanizmdən çıxardır. Başqa bir mərhəmimiz bizim də kofe, kakao haqqında məlumat verməyəcəm, onları bilirsiniz. Azonzetdir, o da yüzdə olan, bədəndə olan yaraları götürür, gənəni məhv edir, ayaq altında ağrıları götürür, yüzdə olan qara ləkələri təmizləyir, qırışları düzəldir. Başqa bir məlhəmimiz də bizim burada haqqında, məlhəm yox, şampun haqqında dedim, saçın tökülməsinə qarşı, bunu Kolumbiyadan gətirmişəm. Saçın tökülməsinə qarşı, başda olan qoğa və kəpəyə qarşı çox gözəl effekt verir. Burada bizim başqa bir məlhəmimiz Farmatilyusdur, həm arıqladır, həm qaraciyəri təmizləyir. Ödqovucu təsiri var, xərçəngə qarşı davamlılıq yaradır. Diz ağrılarında, oynaq ağrılarında çox gözəl effekt verir. Menstrual sikl pozunluğundan qaldırır. Yorğunluğu aradan qaldırır, yaddaşı yaxşılaşdırır və
görməni yaxşılaşdırır. Başqa bir məlhəmimiz antagenik kremdir. O da yenə xüsusilə yaşlı adamlarda üzdə olan qırışları aradan qaldırır. Ləkələri təmizləyir. Xüsusilə günəş ləkəsindən və yaxud da ki, müxtəlif hormonal ləkələrdən sonra yaranan ləkələri təmizləyir. Üz dərisini gözəlləşdirir, ömrünü uzadır və cənəni məhv edir. Başqa bir məlhəmimiz altın damladır. O da dediyim kimi yaddaşı yaxşılaşdırır, başda olan səs küyü götürür, yuxunu dərinləşdirir, beyin qan dövranını yaxşılaşdırır. Xüsusilə də şagirdlərə, tələbələrə çox qiymətlidir, bir də yaşlı adamlara. Qapını 5 dəfə bağlayıb çıxır, gəlir görünən ayarlı. Açıq mı qaldı, bağlı mı qaldı qapı? Maşını açıq qapısını bağlayıb, gəlir bir də təzədən qayda görünən, açıq qaldı, bağlı. Onda bu altın damla əvəzsizdir, təbii ki. Sonra bizim eqzema üçün məlhəmimiz var, eqzemalı xəstələr üçün. Çox gözəl qaşınmanı götürür, qanaxmanı dayandırır. Başqa bir məlhəmimiz bizim burada ağrı məhsullarından ibarətdir. O da oynaq ağrılarında, bel ağrılarında, sinir ağrılarında, əzəl ağrılarında əvəzsizdir. Elə ilk gündən ağrını götürür və insanlarımıza artıq o tanışdır. Burada gizlənən nədir? Kofedir. Burada bir də bizim bir qızıl gül tonikimiz var. O da üz dərisini gözəlləşdirir. Üzdən daimi üz dərisindən qızıl gül ətri gəlir və bunu kosmetik vasitələri təmizləmək üçün də xanımlar üzə vuran kimi orada bir dənə toz qalmır. Gül kimi eləyir üz dərisini. Və təbii ki, bizim indi dediyimiz kimi xeyli dərəcədə bizim insanlara verdiyimiz məsləhət, mən yenə də gəzdim, gördüm, gəldim, bir daha sizə deyirəm, müraciət edirəm ki, dünyada sağlamlıqdan yuxarı heç nə yox. Sağlamlığı da qazanmaq üçün mütləq yeməyə diqqət verməlisən. İnsan ən çox oksigen alır, hava alır. İnsanlar var havasız yerdə kompüterin arxasında, gecə gündüz işləyir, sonra deyir, mənim gözlərim niyə belə oldu? Mənim yaddaşım niyə itdi? Niyə tez qocaldım? Və təbii ki, niyə əsəbiyyəm, gərginəm? Başa düşmür ki, beyin toxumasını birinci məlhəmi, dərmanı oksigendir. Sən oksigeni kəsibsən. Daimi olaraq tez-tez otağın nəfəsliyini aşmalısan. Havanı dəyişməlisən. İkinci, bol miqdarda su içməlisən. Su həyatdır, su şəkəri salır, su təzyiqi normallaşdırır, su baş ağrısını oradan qaldırır. Nə qədər su içsən, böyrək təmizlənir, zəhər çıxır və qan duru olur. Biz niyə deyirik ki, zəhəri qoyduran adam 6 ay infarkt olmur, insult olmur, tromb əmələ gəlmir, həyatı təhlükəsiz olur. Varikoz damarda, babasil xəstəliyində, qan təzyiqində, yaddaşsızlıqda, tez yorulan adamlarda zəhəri əvəzsizdir. Niyə deyirik onu? Migren xəstəliyində. Çünki qana 200 əldən artıq ferment buraxır, onda birincisi hücum fermentidir, qan duruldur. Və rahat həyatını yaşayırsın, təhlükəsiz həyatını yaşayırsın. Bu eyni zamanda müəyyən qidalar var ki, sən onu çayını mı içirsən, tutaq ki, Lavrovo list, dəfnə yarpağı çayını mı içirsən, gicdikən çayını mı içirsən, sən yoxlatmalısan, çox uzun müddət içmək olmaz. Qanaxması olan adamlar içir, qan dayandırır. Sonra mütləq yoxlanmalıdır, içilməlidir. Çünki qan durulanda tromba meyillik yaranır. Üçüncü, təbii ki, dediyim kimi, çox vacibdir qida. İnsan var deyir, mən ət yeməsəm doymuram. Mən dediyim də, dedim ki, Kolumbiyada, mən demirəm ki, onlar düz eləyir. Yəni, çörək yemirlər. Çörək köpürdür adamı, şişir. Mədəyə düşən kimi yığır özünə, onun 20%-ində həll olur. 80% həll olmur. Suyu çəkir canına köpürdür. Doymuş kimi. Deyirsən, heç nə yemədim. Dilimə vuran kimi köpdüm. Nağara kimi oldum. Niyə belədir? Və ət də dediyim qaydada, yəni daimi qızartma, yağlı, yorucu olmaz. Əti həftədə bir dəfə, iki dəfə. Təbii ki, o dəqiqə elə bilirlər, başlayacaqlar ki, doktor elə. Və mən, yəni mən tanıyam bütün insanlar bildi ki, mən 30 ildir qırmızı ət yemirəm. Yəni onun bir məna aldı.
Mən özüm məhrum eləmişəm. Mən siqaretin dadını bilmirəm. Mən həyatda 50 qram spirtişi qəbul eləməmişəm. Bu gün də onun ləzzətini alıram, həzzini yaşayıram. Ona görə məsləhət verirəm ki, mən o vaxt deyirdim ki, tez ölsəm, yiyin üçün kef edin, boş şeydir. Görsəniz, yaşayıram. Bunda siz də gözləyin, siz də yaşayın. Evlatlarınız da yaşasın, nəvələriniz də yaşasın. Və bu baxımdan da mənim sizdə olan tövsiyəm budur ki, yenə qayıdıram eyni sözə, özürlü hesab edin. O qədər çox yemə ağırlıq etsin, o qədər az qalmacan əldən geçsin. Ayağını isti saxla, başını sərin, vaxtında yeməyə düşünmə dərin, boş ver. Həyat sənindir. Ona görə də sonda hər birinizə təşəkkür edirəm. Əziyyət çəkib baxdığınız üçün sual verənlərə də təşəkkür edirəm. Verilişimizi maraqlı eləyənlərə də təşəkkür edirəm. Dəyərli rejissorumuz Orxan bəyə və dəyərli operatorumuz Mahir bəyə də təşəkkür edirəm. Allahın verdiyi ömrü sağlam və mənalı yaşayın. Xoş günlər arzulayıram, şirin yuxu arzulayıram. Tezliklə görüşmək ümidilə sizdən ayrılıram. Sağ olun. Təbii üsullarla min dərdi, min bir dərmanı Doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcunlarla, zob, migren, sinir sistemi xəstəliləri, ürək damar sistemi xəstəliləri, oynaq xəstəliləri, qurt xəstəliləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamınıza qovuşa bilərsiniz. Ona görə də Doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama ginekoloq Aynurə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək, sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynurə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynurə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi 050-970-9749. Ala doktor tip kursları fəaliyyətə başladı. Kosmetologiya, əczaçılıq, tip bacısı, felçer, lazeroloq, fizioterapiya, akupunktur, diagnostik müayinələr, mamalıq, laborant, psixologiya, logoped, diatoloq, xalq təbabəti, hicama, stomatoloq assistenti və diş texniki üzrə tip təhsili almaq istəyənlər qeydiyyata düşmək üçün müraciət edə bilərlər. Dərslər peşəkar həkimlər tərəfindən əyani və onlayn vasitəyilə keçirilir. Tələbələr nəzəri ilə yanaşı praktikada keçdikdən sonra diplom əldə edəcəklər. Peşəkarlarla sağlamlığa doğru yol. Sən də bir peşəkar ol. Ünvan: Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 46B. Əlaqə nömrələri 099-333-3258 070-206-6026.